Araştırmalar göstərir ki, ötən illərlə müqayisədə ölkəmizə üz tutanların da sayı azalıb, xariciyə gedənlərin də həm də 4 dəfədən çox. Amma turizm üçün hər şey heç də pis deyil. Bu sahənin inkişafı ilə bağlı yaxşı xəbərlər də var. Yaxın illərdə Qarabağımız turizmin mərkəzinə çevriləcək. Bu isə o deməkdir ki, pandemiya tam olaraq geridə qalandan sonra turizmin miladı yenidən başlayacaq. Xərlisə bu sahədəki tənəzzüldən və ondan çıxış yollarından əməkdaşımız Xuraman Məmmədova söz açsın. Poş qalmış otellər, səssizliyə qərq olmuş istirahət məkanları. Turizm sektoru pandemiyanın ən çox zərbə vurduğu sahələrdən biri, bəlkə də elə birincisidir. Koronavirus səbəbindən ölkələr arasında gediş-gəlişin dayandırılması və daxili izolyasiya tədbirləri turizm sektorunu iflic edib. Turizmin imkanlarından müxtəlif vaxtlarda faydalanan turistlərin sayı minimuma inib. Bir tərəfdən, pandemiya qaydalarına əməl etmək Yəni digər tərəfdən turist sayının ə, sürətli şəkildə belə deyim 90% belə deyək, 95% aşağı düşməsi, üçüncü bir tərəfdən də ki, ə, kreditlərlə boğulmağı, işçilərin əmək haqqı, kommunalları falan, bunlar ciddi problem yaradır. Statistiyaya görə 2020-ci ildə ölkəmizə gələn turistlərin sayı 75% azalıb. Bu isə turizm sənayesinə, xüsusən də otel biznesinə böyük zərər vurub otel biznesi üçün çox belə deyim ağır bir il oldu. Xeyli otellərimiz bağlandı. 600-ə qədər otel var idisa, artıq onun hərçə faktiki bizim monitorinq elədiyimiz, gündə monitorinq elədiyimiz, birbaşa təmasda olduğumuz otellərin sayı hardasa 150-200 arasında dəyişir. Yəni kifayət qədər ciddi bir azalma oldu. Amma düşünürəm ki, artıq sərhəd sərhədlərin bələdiyyənin açılması ilə bağlı xoş xəbərləri eşidəndən sonra artıq turizm sənayəsi buna öz reaksiyasını verəcək. Qeyd edək ki, dövlət tərəfindən pandemiyadan zərər çəkən biznes subyektlərinə edilən yardım çərçivəsində turizmə və bu sahədə çalışan işçilərə dəstək göstərilib. Amma bu dəstəkdən faydalanıb bilməyən sahibkarlar da olub. Böyük zərərlə üzləşən otel və istirahət məkanları ayaqda qalmaq üçün daxili turizm imkanlarını genişləndirməyə, qiymətləri yarıba yarıya -yarı aşağı salmağa başlayıb. Pandemiyadan öncəki müddət ərzində Ə tutaq ki, 100-150 manata olan mehmanxanalar hal-hazırda 70, 60, yəni bu səviyyəyəcən düşüblər. Hətta belə deyim, bəzi sahibkarlar var ki, bunlar düzdür, dövlətdən biz dəstək aldıq, müəyyən mənada dəstək aldıq. Tutaq ki, fiziki şəxslərə 5000 manata qədər səfələnmirsə ödəniş ödənildi. Düzdür, bu ödənişlərdən, bu dəstəkdən yardımlardan kənarda qalan sahibkarlar da oldu. Pandemiya turizm şirkətlərinin də fəaliyyətində dəyişiklik yaradıb. Xarici səyahət turlarının təşkili üzrə ixtisaslaşan şirkətlər indi daha çox daxili turizmə yönəlib. Turizm şirkətləri və səyahət agentlikləri və tur operatorları nəzərdə tuturam. Onlar qeyd elədiyim kimi əsasən bir çoxu xarici və turist səfərləri təşkil etməkdə ixtisaslaşıb. Artıq bu imkan onlarda ə belə deyək, alındığı üçün bu, bu imkan olmadığı üçün onlar artıq başlayacaqlar ki, bir hissəsi çalışacaqlar ki, daxildə yeni turizm məhsulları, ölkə daxilində yeni turizm təcrübələri, məhsulları təqdim edəsinlər. Ekspertlər qarşıdakı müddətdə ənənəvi daxili turların istiqamətinin dəyişəcəyini bildirirlər. Daxili turizmdə ən cəlbedici istiqamət isə işğaldan azad edilən Qarabağımız olacaq müsəqqop səbəbin yaşı çıxanlay. İndi hər kəs səbirsizliklə işğaldan azad olan torpaqlarımızı görməyə tələsir. Ölkə sakinlərindən başqa xarici də yaşayan həmvətənlərimizi də bu siahiyə əlavə etsək, yaxın illərdə Qarabağ Azərbaycanın turizm mərkəzinə çevriləcək. Bu barədə düşünürəm ki, dövlət artıq müəyyən bir strateji plan hazırlayır və bu strateji plana uyğun olaraq e, turizmin, tibbi turizm, aqrar turizm, ənənəvi bildiyimiz turizm, qış turizmi vəs-saire müxtəlif növləri üzrə e, müxtəlif strateji layihələr hazırlanır və o layihələr e, xüsusi olaraq həm xarici və sis investorlara, həm də yerli investorlara təqdim olunur. Gətirək Kəlbəcəri, Kəlbəcərdə olan yeraltı mineral sular və eyni zamanda termal sular vasitəsilə həm tibbi turizm həm də ənənəvi turizmi inkişaf ettirmək mümkündür. Və ya xüsusən Şuşanın mədəni tarixi ə, tanıtımını həyata keçirmək üçün, hətta bildiyim qədərilə artıq danışıqlar gedir. UNESCO-nun müəyyən tədbirləri 2021-ci ildə ə, Azərbaycanda, bir neçəsi Şuşada keçiriləcək. Mütəxəssislərin sözlərinə görə hazırda dünyada, o cümlədən Azərbaycanda koronavirus əleyhinə vaksinasiyanın başlanması, karantin rejimində bizneslərin fəaliyyəti üçün tətbiq olunan məhdudiyyətlərin yumşaldılması təsilsizlə postpandemiya dövrünün başlanmasına ümidlər yaradır. Şübhəsiz ki, əlverişli coğrafi mövqeyi, əsrarəngiz təbiət, tarixi abidələr, qonaq pərvərlik, dadlı mətbəx kimi amillər Azərbaycanda turizm sənayesinin daha tez bərpa olunmasına kömək edəcək.